sünnə əməllərdən deməli hər hansı bir əza bədəndə hər hansı bir hissə ağrıdıqda ağrı varsa Allah Rasulü həmin yerə əlini qoyar Bismillah deyər, yəni 3 dəfə sonra 7 dəfə Əuzu billahi və qudratihi min şərrimə əcidu bu zikri söyləyərdi. Deməli, 3 dəfə gəlib ki, hədisdə ki, Osman İbn Əbil As radiyallahu deyir ki, müsəlman olduqdan sonra bədənində elə bir ağrıdan yox idi ki, Peyğəmbər sallallahu əleyhi və səlləmə şahid etdim, deyir. Və Allah Rasulü mənə dedi ki, əlini bədəninin ağrıyan yerinə qoy və 3 dəfə Bismillah deyə, Allahın adı ilə və sonra 7 dəfə bu zikri söyləyir. Yəni, o ağrıdan, hiss etdiyim ağrıdan Allaha və onun kəlmələrinə sığınıram. Onun kəlmələrinə sığınıram. Və sahabə deyir ki, hər dəfə bədənimdə ağrı olduğu zaman bu zikri söyləyərdim, o ağrılar gedərdim. Bu da Allah Rasulü sallallahu aleyhi və səlləmin sünnətidir, dəyəni qardaşlarım.